150'den çox sivil və hərbiçi minalarda ya həlak oldu, öldü, ya da ki, öz həyatını, öz sağlamlığını itirdi. Ona görə mina təmizləmə işi gedməlidir və gedir. Ermənilərin işğal altındakı torpaqlarımızda 100 minlərlə mina bastırılıb. Müharibə başa çatandan sonra 10 noyabr tarixindən bu günə qədər 150-dən çox mülki şəxs və hərbçi minaya düşərək ya həlak olub, ya da ki, öz sağlamlığını itirib. Buna görə də mina təmizləmə işi getməlidir və gedir. Bunu CNN Türk Televiziya kanalına müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyev deyib. Ermənistanın minaların xəritəsini vermədiyini qeyd edən dövlət başçısı bildirib. Son mərhələdə verilən xəritələrin dəqiqliyi cəmi 25%-dir. Yəni, burada da özlərini qeyri-səmimi aparırlar. Biz insanların həyatını risk altına ata bilmərik. Ona görə də azad edilmiş torpaqlarda, Qarabağda və Şərqi Zəngəzurda indi həm minalardan təmizləmə işləri, eyni zamanda infrastruktur işləri sürətlə gedir. Siz oraya gedəndə böyük infrastruktur layihələri, yollar, elektrik xətləri, su xətləri, hava limanları, dəmir yolları görəcəksiniz. Yəni, bunlar olmadan ora həyat qayda bilməz. Eyni zamanda Ağdam şəhərinin baş planı da mayın 28-də bizim müstəqillik günündə təsdiqləndi və orada artıq işlər başlayır deyə Prezident İlham Əliyev əlavə edib.